Fevralın 24-nə gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən RTV verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, gündüz əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə və axşam yarımadanın bəzi yerlərində qısa müddətli yağıntılı olacağı ehtimalı var. Mülayim şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 1-3, gündüz 4-6 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə ara bir yağıntılı olacağı, dağlıq və dağətəyi rayonlarda qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Ara bir duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 1-4, gündüz 4-7 dərəcə isti. Dağlarda gecə 5 dərəcə şaxtadan 10 dərəcəyə qədər şaxta, gündüz 3 dərəcə şaxtadan 1 dərəcəyə qədər isti olacaq.